Deməli, mövzumuz buydu ki, xoşbəxtlikdən və təəssüf ki, bu sözləri tamamlamaq, amma şəkillərlə. Ziyad qardaşımızla. Buyur, Ziyad. Nə demir, əvvəlçin, tam şəkil bacarım olmasa, saytlarına da yazmışam. Mosbetdir, pinapdır, bilgisbetdir, yəməyəm istifadə vaxtı qumar oynamaq, girdim saytda. Xoşbəxtlikdən odur ki, qumara görə tutulmadım, məhkəmə işim var, keçən həfə bölüşmüşüm, nəzarət qanda alınır qardaşım. Ona görə təəssüf edirəm ki, qumar oynamışam, ailəmə, ətrafıma, yaxınlarıma, psikinlərə yaşatmışam. Şükür Allah, bugün buradayım, sağımı yollayım, bundan sonra istəmirəm, bundan sonra nəinki ailəmə, bütün ümumiyyətlə cəmiyyətə yararlı bir insan olmaq istəyirəm və bunu da orada çalışacağım sizə həkimə ilə. İnşallah, inşallah. Siz bu şəkildə nə izah eləmək istəyirsən, qardaşım? Qardaş, bunu izah eləmək istəyirəm ki, istifadə vaxtı mən qəza törətdim. Xoşbəxtlikdən ölmədim, Allaha şükürlər olsun. İstifadənin təsiri altında da. Bəli, bəli. Burada da yəni ki, təəssüflər olsun ki, narkotiki tapmışam, tanımışam. Yüngüldür, faydadır, ağırdır, sürətlidir. Aydındır qardaşım, minnətdarım. Çox sağ olun.